Ali Bey, sizce Azərbaycanda hansı partiyalara hə cavabı veriləcək? Bu nədən asılı olacaq? Bu barədə fikirləriniz? Eyni zamanda ümumiyyətlə reyestra salmaq nəyin başlanğıcıdır və hökumətin planı nədən ibarətdir? Sevinç Hanım, Azərbaycan kimi avtoritar rejimlərdə bütün dövlət idarələri, nazirliklər avtoritar rejimin xidmətindədir. Onlar hüquqa xidmət etmir ki, vətəndaşa xidmət etmir ki, rejimə xidmət edir. Ona görə də nəticə etibarilə sonda Azərbaycanda siyasi hakimiyyət hansı partiyaların qeydiyyatını saxlamaq istəsə, yəni o ətrafına topladığı dırnaqarası konstruktiv müxalifət partiyaları nəzərdə tuturam. Onların 31-i artıq özünü buraxıb. İndi onlardan yerdə qalanlardan neçəsini siyasi qərar olsa ki, yenə də müstəqil partiya olaraq saxlayırıq, Ədliyyə Nazirliyi onların qeydiyyatını saxlayacaq. Güya Ədliyyə Nazirliyi Yer Azərbaycan Partiyasının 700-800 min üzvünə zəng elədi. Qanun hamıya qarşı eyni olmalıdır axı. Söhbət yalnız 5000 nəfərdən getməli deyil. Qanun tələb edir ki, üzvlərin reyestri təqdim olunmalıdır. O üzvlər təqdim olundu mu? Nə zaman zəng olundu? Yeni Azərbaycan Partiyasını qeydə almaya bilərdi mi Ədliyyə Nazirliyi? Yaxud Prezident aparatının tapşırdığı hansısa partiyanı qeydə almaya bilər mi Ədliyyə Nazirliyi? Ona görə də biz özümüz üçün dəqiq bilməliyik ki, xüsusilə demək, hakimiyyətin himaye etdiyi partiyalarla bağlı siyasi qərarlar oradan verəcək. Müxalifət partiyaları ilə bağlı necə olacaq vəziyyət? Dişlərinə vururlar, yoxlayırlar ki, mümkün olsa, yetərincə bəhanə tapa bilsək, ləğv eləyək. Yəqin ki, həm də nəticələrini də bir proqnozlaşdırmaq istəyirlər. Yox, alınmasa, əlbəttə ki, vaz keçə bilərlər. İndiyə qədər biz neçə dəfə şahid olmuşuq ki, Azərbaycanda müxalifət partiyalarını sistemindən tamamilə çıxarıb atmağa cəhdlər olub. Elə 2020-ci ildə iki dəfə beynəlxalq aləmdə müşahidə elədi ki, İlham Əliyevin nifrət çıxışları oldu və hər dəfə Milli Şuranı, Xalq Cəbhəsini tamamilə də sıradan çıxarmaqla təhdid elədi. Amma alınmadı. Yəni, Azərbaycan hakimiyyəti hər zaman istəyir ki, prinsipial müxalifəti tamamilə sıradan çıxarsın. İndi də buna təşəbbüs var. Bugün bizim şahid olduğumuz hadisə konkret olaraq Xalq Cəbhəsi Partiyasının digər müxalifət partiyalarının qeydiyyatına təhdid yaradır. Amma nəticə necə olacaq? Bugün tam bilmirəm. Amma biz hər şey eləyirik ki, heç bir bəhanə verməyək hökumətə bu qeydiyyatı ləğv eləməkdən ötürü. Və həm də elə situasiya yaradaq ki, biz Xalq Cəbhəsinin qeydiyyatının konkret olaraq ləğv olunma variantı hökumət üçün daha çox baş ağrısı yaratsın. Hətta bəlkə qeydiyyatlı vaxtından daha çox. Ona görə də nəticə əlbəttə ki, bizim mübarizəmizdən xeyli dərəcədə asılı olacaq. Bizim fədakarlığımızdan xeyli dərəcədə asılı olacaq. Hələ ki, mən optimistəm. İstənilən halda bizim real müxalifətçilik fəaliyyətimiz davam edəcək. İstənilən halda, istənilən situasiyada biz Xalq Cəbhəsindən vaz keçməyəcəyik. Və biz Xalq Cəbhəsini və bütövlükdə prinsipial müxalifətçilik siyasi kursunu qoruyub saxlamaqdan ötürü hər tərəfli müzakirələr aparmışıq, hər cür bədəli ödəməyə də hazırıq. Biz ona görə də hesab edirik ki, Azərbaycan müxalifətini bu mərhələdə də sıradan çıxarmaq mümkün olmayacaq. Amma Azərbaycan hakimiyyəti bu fikrindən vaz keçəcək? Yox. Balaca bir fürsət yaransa, bəhanə yaransa, o yenidən təşəbbüs eləyəcək ki, bizi və bütövlükdə real müxalifət mövqeyində olan bütün siyasi qüvvələri sıradan çıxarsın. Amma bu gün üçün, bu realdır mı? Mən bu gün üçün real saymıram bunu. Bundan sonra reyestrdən necə istifadə olunacaq? Əlbəttə təzyiq üçün istifadə olunacaq. Amma biz indiyə qədər təzyiqsiz mi fəaliyyət göstərirdik? Xeyr. Yəni biz onsuz da, reyestrsiz də təzyiq altındaydıq. Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvləri indi bu gün şəxslə hamısı zəng eləyirlər, Ədliyyə Nazirliyinə deyirlər, bəli, mən fəxr edirəm ki, cəbhəçiyəm. Veteranlar xüsusi fəxrlən deyirlər ki, 34 ildir cəbhəçiyəm. Amma güya indi tanış olur hökumət cəbhəçilərlə. Ola bilsin ki, Ədliyyə Nazirliyi indi tanış olur. Amma Daxili İşlər Nazirliyi çoxdan tanışdı cəbhəçilərlə. Hər mitingdən əvvəl 500-600 nəfər cəbhəçinin evi mühasirəyə alınır.
Xalq cəbhəsinin əsas aparıcı kontingentinin ev ünvanı da sahə müvəkkillərində hamısına saxlanılır. Yaxın qohumlarının ev ünvanları da hədəfdədir. Hamısının telefon nömrələri də bilinirdi. Yəni biz onsuz da indiyə qədər təzyiq altında olmuşuq. Ona görə də açığın, mən şəxsən bu reyestrlə bağlı məsələni belə dəhşətli bir şey kimi də təsəvvür eləmirəm. Biz indiyə qədər də onsuz təzyiq altında olmuşuq. Biz məyər sərbəst fəaliyyət göstərmişik mi? Ona görə də hesab edirəm ki, bu mərhələyə də növbəti mərhələlərdən biri kimi baxmaq lazımdır. Daha sərt ola bilərmi? Hökumət buna cəhd edəcək. Bizim də borcumuz onun qarşısını almaqdır. Əlimizdən gələn hər şeyi eləyəcəyik ki, qarşısını alaq və Azərbaycan hakimiyyəti bu dəfə də real müxalifəti sıradan çıxara bilməsin. Azərbaycanda payızda referendum keçiriləcəyinə dair söhbətlər artır. Bir tərəfdən də hakimiyyət Avropaya Azərbaycanın seçki sistemi ilə bağlı islahat vəd edib. Sizin referendumla gözləntiniz sizcə bu referendumda nələr olacaq və Rusiya-Ukrayna müharibəsi fonunda nəyə xidmət etməlidir? Sevinç xanım, mənə elə gəlir ki, Azərbaycan hakimiyyəti özü də tam müəyyənləşdirmir ki, o nə istəyir. Həm də bunun müəyyən bir əsası da var. Rusiya-Ukrayna savaşında hələ də qeyri-müəyyənlik qaldığına görə Azərbaycan hakimiyyəti hələ də bilmir ki, müharibə nə qədər çəkəcək, Rusiya nə qədər müqavimət göstərəcək. Ona görə də növbəti addımlarını tam planlaşdıra bilmir. Yəni, Rusiyanın çöküşü tez olsa, Azərbaycan hakimiyyəti daha sərt represiv ola bilməyəcək. Mən bunu əminliklə deyirəm. Yox, əgər Rusiya müqaviməti biraz uzada bilsə, Azərbaycan kimi orbitində olan avtoritar rejimlərə müəyyən bir tənəffüs, nəfəs qazandırmış olacaq ki, bu müddətdə də siz vintləri sıxın, əhalinizə divan tutun, rejiminizi möhkəmləndirin, hələ mən bir 6 ay, 1 il və ya nə qədərsə qala bilirəm hakimiyyətdə. Ona görə də gözləri Rusiyadadır. Və referendumda nə qəbul edəcəklər, onun da xeyli dərəcədə çoxsu Rusiyanın nə zaman çökəcəyi ilə bağlıdır. Rusiya-Ukrayna savaşının nəticələri ilə bağlıdır. Bəli, bir tərəfdən Avropa Şurasının məruzəçilərinə xoş müjdə kimi təqdim edirlər ki, biz proporsional sistemi qaytarırıq. Biz oradan xəbər tutmuşuq, bilmirdik ki, biz bunu gizli saxlayırlar. Bu, başqa bir dərd ki, ölkədə necə bir xalqdan uzaq, anti-xalq mahiyyətli, repressiv rejim var ki, konstitusiyanın dəyişdirilməsini elə bir ki, bir şəxsi məsələ kimi baxırlar. Öz ailə daxili məsələləri kimi baxırlar. Bizə dəxli yoxdur, sanki bu xalqa dəxli yoxdur bu konstitusiya dəyişikliyinin. Konstitusiya ilə bağlı hansısa planları var, amma heç kimlə danışmırlar bu barədə. Heç parlamentlə də danışmırlar. Vaxtı çatanda özləri təqdim edəcəklər, fikirləşirlər ki, parlamentin nə hünəri var ki, buna yox desin. Xalqın nə hünəri var, hansı hüququ var ki, bizim referenduma çıxardığımız hansısa bir dəyişikliyi qəbul etməsin. Bax, bu cür yanaşırlar Azərbaycan xalqına. Amma həmin o referendumda proporsional sistemin bərpa olunması haradan pozitiv addım ola bilər ki, sən real müxalifət partiyalarını da bir ucudan sıradan çıxardasan. O zaman bunu sən dünyaya pozitiv addım kimi təqdim edə bilərsən ki, real müxalifətin nəinki mövcudluğuna, parlamentdə belə təmsilçiliyinə razılaşasan. Yox, əgər sən nəinki parlamentdə təmsil olunmasına, parlament seçkilərinin udmasına özünü razı salmırsan, hələ onların varlığına belə dözmürsənsə, bunu kimə demokratik bir islahat kimi təqdim eləmək olar? Azərbaycan hakimiyyəti öz-özünü dolaşdırır. Yaxşı, demokratiyanın imitasiyası ilə məşğul olmaq istəyirsənsə, bu qoskoca partiyaların, müxalifət partiyalarının qeydiyyatını sual altına almaq nə deməkdir? Yox, əgər tək partiyalı sistemə keçmək istəyirsənsə, o zaman o konstitusiya dəyişikliklərini kim islahat kimi qəbul edə bilər? Orada proporsional sistem olmuş, proporsional sistemin lap kvadratı olsun. Nə olsun? Əgər ölkədə tək partiyalı sistem isə, hansı islahatdan söhbət gedə bilər? Kim dilinə islahat sözünü gətirər ondan sonra? Əgər sən ölkədə real tək partiyalı sistem yaradırsansa. Ona görə də mənə elə gəlir ki, ilk növbədə aydınlaşma getməlidir Azərbaycan iqtidarının özünün düşüncəsində. Onlar nə istəyirlər? Hara aparmaq istəyirlər bizim? İmitasiyaya mı?
yoxsa tam avtoritar tək partiyalı sistemə mi? Onu özləri üçün müəyyənləşdirməlidirlər. Amma Azərbaycan cəmiyyətinin, biz müxalifətçilərin borcu o deyil ki, biz oturub baxaq ki, onlar öz beyinlərindəki ziddiyyəti nə vaxt həll edəcəklər. Biz xalq olaraq, müxalifət olaraq özümüz elə situasiya yaratmalıyıq ki, Azərbaycan hakimiyyəti başa düşsün ki, artıq Azərbaycanda tək partiyalı sistem qurmaq gecdir. Azərbaycanda bundan sonra ya könüllü, ya könülsüz fərq eləməz. Amma mütləq demokratiyaya doğru addımlar atılmalıdır. Azərbaycan daha bundan da qeyri-demokratik ola bilməz. Biz o aşağı ölü nöqtəyə gəlib çatmışıq. Bundan sonra Azərbaycan demokratiyaya doğru açılmalıdır. Çünki dünyada demokratiya mərkəzlərinin nüfuzu artır. Azərbaycanın tərkib hissəsi olduğu Cənubi Qafqaz Avropa Birliyinin nüfuz dairəsindədir. Cənubi Qafqazın perspektivdə Avropa Birliyinə inteqrasiyadan başqa real alternativi yoxdur. ABŞ Avropa Birliyinə bu məsələdə bir mənalı dəstək verir və Rusiyanın çöküşü ilə bu prosesi durduracaq böyük qlobal güc yoxdur. Azərbaycan hakimiyyəti son vaxtlar başlayıb bu ASTV-lərində Çini təbliğ eləməyə, Çinin bu bir partiyalı sistem modeli olaraq xoş gəlir, ABŞ-a direniş göstərmələri Azərbaycan hakimiyyətinə xoş gəlir. Amma Çinin bu coğrafiyada hansı təsiri var ki? Heç bir təsiri yoxdur. Və Çinə söykənərək regionda Avropa Birliyi və ABŞ-dan gələn bu demokratik çağırışları sona qədər rədd eləmək alınmaz. Azərbaycan xalqının özünün daxili seçimi budur ki, Azərbaycan demokratik olmalıdır. Mən xüsusi olaraq onun altını cızmaq istəyirəm ki, Azərbaycan xalqı bütün tarix ərzində, indi o müstəqillik tariximiz bizim çox təəssüf ki, çox böyük bir dövrü əhatə eləmir. 1918-ci ildən başlayaraq, nə zaman azad olubsa demokratiyanı seçib. Azərbaycana antidemokratiyanı işğalçı güclər gətirib, 1920-ci ildə də, 1993-cü ildə də. Azərbaycan xalqı isə demokratiyanı, çox partiyalı sistemi seçib. Ona görə də Azərbaycan xalqının seçimi bu gün o qədər qabarıq görünməlidir ki, Azərbaycan hakimiyyəti hətta istəsə belə o tək partiyalı sistemə Azərbaycanı apara bilməsin. Azərbaycan xalqı buna icazə verməməlidir. Azərbaycan xalqı kimdir? Biz hamımız. Müxalifət, mətbuat, vətəndaş cəmiyyəti, sıravi vətəndaşlar, orta təbəqə, əzilən təbəqə, hər kəs Azərbaycan xalqı bütün təbəqələri ilə bu ölkədə tək partiyalı diktatura qurulmasına razı olmadığını bütün vasitələrlə ifadə eləməlidir. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Bəy Kərimli.